Bakı'dan Canıp Garip'te 59. kilometre. Kobustan, ulu torpaq. Beşeriyetin keçmişini daş yaddaşında koruyup saxlayan sirli mekanlardan biri. Min illiklerin sert sınağına sinə gelmiş kayaların karar tuttuğu bu ərazi, Xəzər dənizinin qərb sahili ilə Böyük Qafqaz sıra dağlarının canıb şərq ətəkləri arasında yerleşir. Qobustan tarixi abidə kimi elmə məlum olandan sonra burada 6000'den artık kayaüstü resim, orta daş dövrünün yadigarları, yaşayış meskenleri, orta esirleri, son dövrü əhatə eləyən çox sayılı arkeoloji tapıntı aşkar edilib. Bugün Qobustanın özünə məxsusluğu ilə seçilən qaya üstü rəsimləri daha çox diqqəti cəlb edir. Azərbaycanlıların qədim əcdadları erkən dövrün səlnaməsi olan bu rəsimlərdə həyat tərzlərini, inam, etiqadlarını əks etdiriblər. Son araşdırmalar belə bir sual meydana çıxarır. Bunlar sadəcə təsvirlərdirmi? Bəşəriyyətin hələ də aydınlaşmayan tarixi inkişaf yolunu müəyyənləşdirməkdə bu rəsimlər bizə nə kömək eləyə bilər? Yer üzərində həyatın yaranması, inkişaf mərhələləri ilə bağlı mübahisələr əbədidir. Belə mübahisəli mövzulardan biri də çox qədim zamanlarda insanlığın mənəvi yüksəlişi ilə bağlı qızıl əsrin mövcud olub olmamasıdır. Şumer, Hind mifologiyalarında insanlığın nə vaxtsa qızıl əsr deyilən dövrdə yaşadığı bildirilir. Yunan filosofu Pifagor da, onun davamçıları da inanırdılar ki, belə bir dövr olub. Doğrudan mı bəşəriyyət qızıl əsr dövrünü yaşayıb? Tarixin yaddaşında nələr qalıb? Nə üçün müasir elm qədim cəmiyyət haqqında kifayət qədər məlumat əldə edə bilməyib? Qədim dünyanın Qobustan kimi yadigarları köməyə gələ bilməzmi? Thank you.
Daş dağı yukarı 8. Qaya nömrə 49. Qobustanda olan qayaüstü rəsimlərin çoxunun izahı bəllidir, bir mənalıdır. Buna baxmayaraq, bir çox mürəkkəb konfigurasiyalı rəsimlər yeni araşdırmalar tələb edir. Milattan öncə 12-ci minilliyə aid edilən həyatın necə yarandığını göstərən bu rəsimdə insana bənzər nurlu fiqur iki gün doğan işıqlı müstəvilərlə üç öküz bir quzu və iki insan təsviri isə sadə xətlərlə ifadə edilib. İki insandan böyük gün doğanla yanaşı göstərilən nurlu fiqur, kainatın yaradıcısı olan Ulu Tanrının rəmzidir. Kainatdakı bütün əksiliklərin, gecə ilə gündüzün, kişi ilə qadının, ağla qaranın ilk mənbəyini bu fiquru kəsən xətlərdə görmək mümkündür. Burada mərkəzi xətt digər xəttin bir hissəsini özündən altda, o biri hissəsini isə özündən yuxarıda saxlayır. Günəşin doğması üfüqü deyil, şaqülü vəziyyətdə təsvir olunub. Bu, artma və azalmanı göstərmək üçündür. Qoç bürcündə başlanıcda günəşin doğuşunun fərqli olduğunu bildirmək üçün ikinci gün doğan əyilmiş formada göstərilib. Bu rəsimlər toplusu dünyanın yaranışındakı əsas məqamları kifayət qədər aydın ifadə edir. Ulu Tanrı ilk bürcü göstərən qoça toxunaraq onu hərəkətə gətirir. Qoç isə bu hərəkəti günəşə ötürür. Beləliklə, kainatda hərəkət başlanır. Başlanğıc isə bürcün ilk günü olur. Martın 21-dən başlanan bürc, qədim mənbələrdə quzu bürcü adlanır. Əbədiyyətdən bu dünyaya keçid, zamansız, məkansız aləmlə, zamanlı, məkanlı dünyaya artma azalmanın yaranma məqamı ilə keçir. Birin ikiyə, ikinin birə çevrilməsi ilə göstərilən artma-azalma bugün də ədəd oxunda eyni istiqamətdədir. Pifaqorçular bir və ikini rəqəm saymayıb, hesab edirdilər ki, bunlar kainatda mövcud olan iki fövqəl aləmi təmsil edir. Təsvirdə günəşin tən yarısı görünür. Bu, gecə-gündüz bərabərliyini bildirir. Həmin gün Qobustandan baxanda, günəş Xəzər dənizinin arxasından doğur. Bu zaman, suyun üzərində qobu formasının əmələ gəlməsi başlanğıcda olan ilahi məqamın əlamətidir. Bir quzu ilə üç öküz dörd fəsli ifadə edir. Quzu oyanışı yaz fəslini göstərir. Yazdan sonra yay, payız, qış gəlir. Od, hava, su bu fəsillərdə növbə ilə hökmranlıq eləyir. İl yenidən yaza dönəndə bu ünsürlər hökmranlığını itirir, quzunun dövrü, mülayim, bərəkətli bir fəsil başlayır. Pifaqor deyirdi, dörd Tanrının rəmzidir. Çünki Tanrı ilk dörd rəqəmin ifadəçisidir. O həm də harmoniyadır. Əzəli, əbədi zərurətdir. Hərəkətin başladığı məqamda ilk insanların, qızla oğlanın dünyaya gəlişi göstərilib. Pifaqora görə isə Tanrının hərəkəti dairəvidir. Onun varlığı işıqdan, mahiyyəti isə həqiqətdən ibarət olmalıdır. İnsan da kainat da Tanrının surətinə uyğun yaradılıb. Bu surət vahiddir. Onların biri haqqında olan bilik həm də digərinə aiddir. Qobustan, qobu, stan söz birləşmələrindən yaranıb. Başlanğıcda gün doğan zaman suyun üzərində görünən qobu mənasını verir. Türkçə qobu sözü həm də qurumuş çay yatağı deməkdir.
Martın 21'inde Kobustan'dan güneşin doğduğu istikamette hareket etsek Mongolistan'daki Kobu Sahrası'na gidip çıkarız. Latin Amerika'sında bugün de Kobu adlı kabile yaşayır. Kobustan'ın komşuluğunda ise Kobu kendi yerleşir. Thank you.
Taş Dağı, yukarı 8. Gaya nömrə 29. Bu təsvir də əvvəlki rəsim kimi qayanın sağ tərəfində həkk olunub. Burada ilk insanlara verilən ilahi bilgi açıqlanıb. 7 insan figuru göstərilib. Oğlanla qız öncəki rəsimdə sadə xətlərlə çəkilmişdi. Həmin rəsimdə günəşdə, tanrıda gördüyümüz nur, bu təsvirdə insan figurlarında təcəssüm etdirilib. Sağdakı insan təsvirinin başına sıra ilə birləşən 10 ədəd xətt, 10 rəqəmli say sistemini bildirir. Bu xətlərin soldan 5-i tək xətdən ibarətdir. Bunlar 5 tək rəqəmi, yəni 1-i, 3-ü, 5-i, 7-ni, 9-u bildirir. Sağdakı 4 sınıq xətt isə 6-cı hissədən sonra bir xətt ətrafında fırlanaraq əksilik yaradır. Bu əks dayanma cütlük əlaməti olmaqla 4 xətt 4 ədəd cüt rəqəmi, yəni 2-ni, 4-ü, 6-nı, 8-i bildirir. Ortadakı 2 hissəli sınıq xətt isə nə tək, nə də cüt rəqəmləri bildirən xətt qrupuna aid deyil. O, 0 rəqəminin ifadəçisidir. Burada başlıca məsələ, miladdan əvvəl 12-ci minilliyə aid edilən qaya üstü rəsimdə sıfırla birlikdə 10 rəqəmli say sisteminin aşkarlanmasıdır. Müasir elmin qənaətinə görə, formalaşmış say sisteminin ilkin variantına miladdan 3 min il əvvəlki Şumer gil lövhələrində rast gəlirik. Şumerlərin onluq, altılıq say sistemində sıfır yox idi. Astronomik hesablamalarla əlaqədar, miladdan öncə 5-ci əsrdən başlayaraq Şumerlərin sıfırı yaxud iki rəqəm arasındakı boşluğu göstərən ayrıca işarədən istifadə etmələri ehtimal olunur. Miladdan 3000 il qabaq Misirlilərin də 10 rəqəmli say sistemindən istifadə etmələri bəllidir. Lakin həmin sistemlərdə də sıfır yox idi. Miladdan əvvəl 1-ci minilliyin sonunda Hindistanda da müxtəlif 10 rəqəmli say sistemlərindən istifadə edilirdi. Sıfırla bağlı 10 rəqəmli say sisteminə isə ilk dəfə miladın 7-ci əsrinə aid mənbədə söz şəklində rast gəlinib. Sonrakı mənbələrdə sıfırın nöqtə, yaxud kiçik dairə ilə göstərildiyi bildirilir. Miladdan 3 əsr əvvələ aid Çin mənbələrində Qobustan qayüstü rəsmində göstərdiyimiz say sisteminin bir neçə maraqlı cəhəti özünü göstərir. Burada hər cərgədəki rəqəmlərdən ilk 5-i ancaq paralel, qalan 4-ü isə perpendikulyar xəttin köməyi ilə cızılır. Qobustan qayüstü rəsmində olduğu kimi tək rəqəmlərdəki xətlərin sayı tək, cüt rəqəmlərdəki xətlərin sayı isə cütdür. Hər hansı rəqəmi yazmaq üçün sınıq xətt prinsipindən istifadə edilir. Məsələn, 34567. Maraqlı bir cəhətdə insan qabırğalarının qanuna uyğun quruluşunun 10 rəqəmli say sistemindəki 1 üstəgəl 4 üstəgəl 5 qruplaşması ilə eyniyyət təşkil etməsidir. Ucları döş sümüyündə birləşən 10 qabırğadan ən üstdəki təklikdə döş dəstəsinə, onun aşağısında 4 qabırğa isə ayrı-ayrıqda döş cisminə birləşir. Q
kalan 5 kabırganın ucları ise bir nöqtədə cəmləşərək ayrıca qrup təşkil edir. Həmin 10 xətt insanda olan 5 duyğunu göstərir. Bu xətt burun yerində sınmaqla iyi bilməni, digəri qulağın yanında sınmaqla eşitməni, o biri xəttin yazı alətinin ucuna birləşməsi görməni bildirir. Həmin alətin çökək yerinə birləşən xətt da bilməni aydınlaşdırır. Bu xətlər 6-cı sınmadan sonra fırlanıb, soldakı ələ birləşərək toxulmanı, lamisəni göstərir. Bəs 10 rəqəmli say sistemi ilə 5 duyğu orqan arasında hansı əlaqə var? Duyğu ayrı-ayrılıqda 9 orqan vasitəsilə yerinə yetirilir. Görmə 2 gözlə, eşitmə 2 qulaqla, iyi bilmə 2 burun dəliyi ilə, toxunma 2 əl ilə, dad bilmə isə 1 ağızla. Bunların cəmi 9-a bərabərdir. Görmə, eşitmə, iyi bilmə, toxunma güc vasitə ilə yerinə yetirildiyi halda dad bilmə yalnız tək ağızla mümkündür. Ağzın ikinci funksiyası isə səs çıxarmaqdır. Məhz insan səsi digər 9 duyğu orqanlarının yerinə yetirdiyi funksiyadan necə fərqlənirsə, 0-da digər 9 rəqəmindən eyni cür fərqlənir. Pifaqor deyirdi ki, 10 rəqəmlərin şahıdır. Bütün xalqlar bu rəqəmə doğru gəlir, ona çatdıqda yenidən monadaya, yəni vahidə qayıdır. Dünyanın qədim xalqlarının, o sıradan şumerlərin 10-luq, 6-luq say sistemi ilə Qobustan rəsmində olan 10-luq say sistemi arasındakı ciddi bağlılıq haqqında əsaslı ehtimallar üzə çıxmaqdadır. Şumerlərin say sistemi şaquli, bucaqvari işarələrin kömək ilə yaradılıb ki, həmin işarələr təsvirdəki say sistemində aydın şəkildə görünür. Cüt rəqəmləri göstərən xətlər 6-cı sınmadan sonra fırlanaraq 10-luğu tamamlayır. Şumer rəqəmlərində də həmin ardıcıllıqla artan sıra 10-a, 6-ya növbə ilə vurulmaqla sonsuz sistem yaradır. 1, 10, 60, 600, 3600 və s. Soldakı figurun əlinin altında uşaq təsvirləri göstərilib. Bu figurun analıq rəmzi olduğunu aydınlaşdırmaq üçün 3 cəhətə diqqət yetirmək lazımdır. Birincisi, ananın yaş həddini təyin edən hörüyüdür. İkincisi, onun qoltuğuna sığınan 2 böyük, 2 kiçik əkizlərdir. İlkin qıda vermək, himayə eləmək, böyütmək anaya xas olan xüsusiyyətdir. Üçüncüsü isə, ananın belindən çıxan xətlərin 2 böyük əkizin dizlərinə birləşməsidir. Övlad dünyaya gələnə qədər bilavasitə ana cismindən qıdalanır. Soldakı əkiz uşağın əli ananın əli ilə ortaq olduğu üçün onun qız, digərinin əli açıq qaldığı üçün oğlan olduğunu ehtimal etmək mümkündür. Balaca əkizlərdən sağdakının əli ananın və böyük qızın əli ilə bir xəttə düşür. Bu onun qız olduğunu bildirir. Əli bu xəttdən kənarda qalan uşağın oğlan olması aydınlaşır. Böyük oğlanın ayağına birləşən 12 qövslü fiqur 12 bürcü, yəni 4 fəsli göstərir. 12 qövs 3-3 birləşərək 4 yerə bölünür. Hər fəslin payına 3 ay, 3 qövs düşür. Oğlanın ayağı birləşən birinci qövs
başlangıcı, bürçlerin birincisini yani Koç bürcünü Mart'ın 21'inden başlanan dövrü gösterir. İki büyük insan tasvirinin ayaklarına birleşmiş küçük insan figürü, büyük eşkin yarattığı ilahi bir megamın remzidir. Atanın sol ayağının ucu bu figürün sinesinden geçir. Ananın sağ ayağı onun dizine birleşir. Qobustandakı gəmi rəsimlərindən maraqlısı öncəki təsvirin yuxarı hissəsində həkk olunub. Bu gəmi təkcə balıqçılığın, qədim Azərbaycandan dəniz yolu ilə müxtəlif iqlimlərə başlanan köçün rəmzi deyil. O həm də qədim dünyanın ilkin bilik düşüncəsindən soraq verən nişanədir. Gəminin içində 32 bölüm görünür. Bunların 22-si böyük, 9-u balaca xətti. Biri isə günəşə bənzər formada işlənib. 32 insan dişinin həmin dişlərin arasından süzülüb gələn 32 vacib səsin sayıdır. Qədim əlifbalarda ilk 10 yaxud daha çox hərflər həm də rəqəmləri əvəz edirdi. A hərfi birinci olmaqla bir rəqəmini də ifadə edirdi. Eyni üsulun mücərrəd, qədim kökünü gəmi təsvirində də görmək olur. Burada günəşə bənzər formanı ağzı göyə açılan xoruz kimi çəkməklə birinci hərfin səsin A olduğunu göstəriblər. İnsan ağzını tam açmaqla A səsini daha aydın tələffüz eləyə bilər. Pifaqorun sözüdür, xoruzu bəslə, ancaq qurban kəsmə. Çünki o günəşə və aya bağlıdır. Qabbala, Sefer Yetzira, yəni yaradılış haqqında kitabda deyilir. Yax, ruhların şahı, canlı Elohim, varlığın hakimi, məskəni əbədiyyət olan, göydəki qadir, mərhəmətli tanrı öz adını yazmış və kainatı müdrüklüyün 32 sirli addımı ilə 3 serafimlə, 3 mələklə yaratmışdı. Rəqəmlər, hərflər, səslərlə. Onlar vahiddir,
bölünmezdi. 10 sefirot yani izah olunmaz vahidin 10 hususiyeti 22 harf her şeyin esasıdır. Bu 22 harfin 3'ü analar, 7'si tabiaten ikili, 12'si ise sade harfler adlanır. Yoktan yaranan 10 rəqəm ellerde, ayaklarda olan 10 parmak kimidir. 5'e karşı 5. Onların arasında merkezde ise vahid tanrıya, yalnız ona inamehdi durur. Onluq heçten yaranan ədəddir. Ona 9 nə də 11'dir. Tanrı 12 sadə hərfi müəyyən etdikdə, onları ölçüb, biçib, bir-birinə qarışdırdıqdan sonra zodiakal sistemin 12 bürcünü, ilin 12 ayını, insanın bədənində 12 əsas orqanı yarattı. 7 ikili hərf, müdrüklüyü, zənginliyi, məhsuldarlığı, həyatı, gücü, sülhü, sakitliyi, mərhəməti ifadə edir. Bir müxtəlif vəziyyət mövcuddur. Xeyirlə dolu, şərlə dolu, bir də onların arasında tarazlıq vəziyyəti. Yeddi belə bölünür. Üçə qarşı üç, biri isə onlar arasında olan tarazlıqdır. 12 həmişə mübarizədədir. Üçü məhəbbətdə, üçü nifrətdə, üçü həyat verən, üçü dağıdandır. Bunların hamısından yüksəkdə olan Tanrı var. Tanrı üçün üzərində vahiddir. Üç yeddinin, yeddi isə 12'nin üzərindədir. Onlar hamısı bir-biri ilə sıx bağlıdır. İnsanın kimliyini göstərən mətləblərin bəzilərindən söz açdıq. Qobustanın sinəsində isə daha dərin, daha gizli, bütün bəşəriyyətə gərək olacaq dəyərli sirlər yatır. 21-ci əsrə qədəm qoyan insan təkcə yerin, göyün gizlinlərinə deyil, dünyanın, yaranışın, insanlıq tarixinin qaranlıq səhifələrinə də işıq salmağa çalışır. Yer üzərində iz qoymuş sivilizasiyaların üzə çıxarılması, onların qədim köklərinin tapılması, böyük dövrlər arasındakı əlaqələrin müəyyən edilməsi müasir elmin qarşısında duran əsas məsələlərdən biridir. Miladdan 3000 il əvvəl Şumer, Misir, Hind mədəniyyətlərində sıçrayışla başlanan çiçəklənmədən öncəki dünya tarixinin inkişaf xətti naməlumdur. Hardan başlanır bu çiçəklənmənin kökləri? O, öz mənbəyini hansı düşüncə qaynaqlarından götürür? Sivilizasiyanın mənəvi telləri haralara bağlanır? Bu suallara cavab axtaran zaman bir daha Qobustana üz tutmaq lazım gəlir. Çünki insanın yaratdığı qədim dünyanın tarixi ilə zəngin daş kitabələri köksündə yaşadan Qobustan tədricən bəşəri sirlərini açmağa başlayır.
Kıbrıs'tan min iller boyu koruyup sakladığı gizlinlerin fethini gözleyir.